Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu videomu Dorika Muncuq əldə etmək istəyənlər üçün paylaşıram və artıq sifariş qəbul olunur. Mənim özümdə 4 ədəd qızıl muncuğum qalıb, daha doğrusu qızıl suyuna salınmış Dorika muncuğum qalıb. Qızılı da var, mən hələ ki qızılından istifadə eləmirəm. Sifariş olaraq Dorika muncuqlar, xurustalları və xurustanın rənginə uyğun ipək sapların sifarişi qəbul olunur. Əldə etmək istəyənlər üçün ekranda WhatsApp əlaqə nömrəmizi paylaşacağım və ətraflı məlumat qeyd olunacaq. Qısa olaraq onu deyim ki, bir düzüm xurustan muncuqda 100 ədəddir və dorikaların sayı 100-100 verilə bilir, yəni 300, 400, 500 və daha artıq. İpək sapları isə toplandı. Sifarişinizi dəqiq olaraq WhatsApp nömrəmizdə qeyd eləyə bilərsiniz. Qeydə alıb 1-2 həftə ərzində çatdırılma olacaq. İpək sapları rəngi xurustanın rənginə uyğun istənilən tonda sifariş verə bilərsiniz. Sadəcə, yəni dediyim kimi, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Top iplər 200 formadadır. Həm hündürü var, həm nisbətən alçağı var. Nömrədə çox az fərq edir. Yəni, sapın qalınlığında, ipək sapın qalınlığında çox az fərq olur. Gördüyünüz kimi biri nisbətən hündürdür, yəni rulonu belə deyək, biraz hündürdür və bəzən də yumaq formasında satılır, yəni belə plastik top üzərində deyil, yumaq formasında satılır. Onun qalınlığı nisbətən daha çoxdur və xırda xurustan muncuqlarda biraz əlverişsizdir, keçirtmək olmur. Qalınlığı daha yaxına göstərirəm ki, çox az fərq eləyir. Bugünlük bu qədər. Sağ olun, növbəti videolarda görüşənə dək.